لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. Ha bizim namazlarımız Xuda vəkili namaz deyil, hamını da deyim. Əlimiz gedir qulağımızın dibinə ruh qazlayır kəndə. Getdi kətdə arpaları əhdirdi, dərdirdi, çekçiləri verdi, aldı. Elə ki verdi tavırnıya, çək aldı qəydən, əssalamu aleykum. Hələ pis-pis görüşür, qəbul olsun haca. Qəbul olsun. Nə mən ağlayacağım, burada deyərdim ca rəhmətli oğlu. Ruhun dolanır xeymədə qızlar arasında. Sən gitmişdin gəzməyə. Anlama, çoxumuz xuda vədə otomatik əlirik, düzəlirik. Yadımızdan çıxa, heç görürsən 40 rəkət namaz qılıb, hələ salama çatmayıbdır. Çoxumuz otomatik bilir yarda park eləyəcəyik. Ona görə bavərləsən, deyir ki, yaz, bu iki namaz qəblərə fikrin namazda ola. Lağəl möhürü və baxasan, lağəl o dediyin sözlərin mənisini zihnində bir murur eləyəsən, da zihnin caymaya oyan bu yana.